Diğer Mərkəz Şəhər Xəstəxanası, təcili təxir təlimat tibbi yardım stasiyası işçiləri olaraq girişim ki, bura üzümüzü tuturuq Respublikan Prezidenti İlham Əliyev cənablarına. Şirvan Şəhər Mərkəzi Xəstəxanasının təcili tibbi yardım stansiyasının tibb işçiləri etiraz ediblər. Onlar ölkə başçısı İlham Əliyevin verdiği fərmanın düzgün icra edilmədiyini, xəstəxana rəhbərliyinin onlara ayrılmış olan 4 qat maaşlarının yarısını belə vermədiyini, xəstəxana rəhbərliyi və mühasibatı tibb işçilərini dinləmədiyini, hətta onları otaqlarına belə buraxmadıqlarını qeyd edirlər. Həkim Şərifov isə xəstəxana direktorunun özünə məxsus muxtariyyət qurduğunu və prezident tərəfindən ayrılmış olan maddi vəsaitin rəhbərlik tərəfindən müxtəlif vasitələrlə mənimsəmək olduğunu bildirir. Onu da əlavə edir ki, yaxın zamanda yoxlama adı altında Göyçay rayonundan qeyri-qanuni şəkildə xəstəxana rəhbərliyi İlham Mustafayevin 2 nəfər mühasib gətirdiyini bildirir. Nə deyək vallahi, İlham Mustafayev ölkə başçısının göstərişini icra etmirsə və ya qismən icra edirsə, yəqin arxasında gözə görünməz böyük qüvvə var ki, hələ də məsələ öz həllini tapmayır. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Diğer Mərkəz Şəhər Xəstəxanası, təcili təxir təlimat tibbi yardım stasiyası işçiləri olaraq girişim ki, bura üzümüzü tuturuq Respublikan Prezidenti İlham Əliyev cənablarına və Respublika İctimaiyyətinə və aidiyyatı olan hüquq mühafizə orqanlarına, Respublika Tibbi Sığorta Agentliyinə, təbibə, bizim pandemiyayla mübarizədə göstərdiyimiz zəhmətimizi qiymətləndirmirlər, bizim əməklərimizi vermirlər və verdiklərini də çox natamam şəkildə. Hörmətli Prezidentimizin fərmanına uyğun olan 4 qat yox, biz yarım qat da verirlər. Bizim şikayətimiz budur və xahiş edirik bu barədə aidiyyatı orqanlar ölçü götürür. Şirvan Şəhər Mərkəzi Xəstəxanasının rəhbərliyi və mühasibatı bizi nəyə ki dinləmək istəmirlər, qabiliyyətlərinə də qorurlar. Xahiş edirik, məsələ ilə qədər tədbirlər görürüz. Şirvan şəhərində özünün müxtariyyət bir qanun tətbiq edir. Yəni, öz bildiyi kimi bu məsələləri həll edəmək fikrindədir. Məqsəd nədir? Məqsəd ayrılmış prezident tərəfindən, yəni səhiyyə işçilərinin sosial müdafiəsini gücləndirmək məqsədləri COVID-19 mübarizəsi ilə əlaqədar olar. Həmin pulların çox kiçik hissəsini tibb işçilərinə vermək, qalan hissələrini müxtəlif vasitələrlə mənimsəməkdir. İkinci bir məqsəd yoxdur. Hətta bu yaxınlarda noyabr-dekabr ayı üçün hesablanma sistemini güya komissiya adı altında Göyçay şəhərində qeyri-rəsmi şəkildə xəlvəti olaraq 2 mühasib gətirmişdir. Bu mühasiblərə xüsusi tapşırıq verilmişdir. Təbii ki, onlara haqqı ödənmə şərti ilə və istədiyi şəkildə həmin tabirlər tərtib olunmuşdur. Doktorun dediyi kimi o qrup məsələsi daxili əmrlə hansı ki yaradılmaz qrup. Bu qrupun bizim həm təzi yardımdakı işimizə ciddi fəsadları var. Çünki bir həkim, bir maşın felçer buradan ayrılır, işimiz zəifləyir, həm xalqa normal xidməti göstərə bilmirik. Üstəlik də ki, bu günləri biz hamımız burada maskadayıq. Nəyə? Ona görə ki, hamımız potensial COVID təhlükəsi ilə, heç kim gözlə bilmir, axı içində COVID var, yoxdur. Bunu da cənab prezident uzaq görəmi ilə nəzərə alıb, öz sərəncamında qeyd edib ki, 4 qat ödənsin, yəni bu pandemiya dövründə karantinə bağlanmış şəhərdə seçim edə bilmərik, kim COVID-dir, kim COVID deyil. Bu bizim gözlə görə biləcəyimiz bir şey deyil, testlə müəyyən olunur. Və təzil yardım ilkin o xəstələrlə kontaktlar olur, buna qərar verə bilməz. Deməli, hər bir getdiyimiz ev potensial COVID xəstəsi ola bilər həmən ünvanda. Biz bunu İraq kimi bildirəndə ki, bəs yaxşı, qrup yox, biz gedəriksə necə olacaq? Bizə deyirlər ki, dedikləri budur, bəs gedin ünvandan qayıdın.